Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. 2022-ci il noyabrın 9-u səhər saat 5-də vətəndaş Samir Adıgözəlov Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək Lökbatan dairəsi yaxınlığında naməlum şəxsin qətlə yetirilməsi haqda məlumat verib. Bundan 40 dəqiqə sonra Rəşad Dağlı kimi tanınan meyxanaçı 1984-cü il təvəllüdlü Rəşad Əmirov Yasamal rayon polis idarəsinin növbətçi hissəsinə yaxınlaşaraq təslim olub. O, Qaradağ rayonu ərazisində aralarında baş vermiş mübahisə zamanı İskəndər adlı şəxsi öldürməsini bildirib. Məlum olub ki, hadisə Bakı-Qazax magistral yolunun Qaradağ rayonu ərazisindən keçən hissəsində kənar dairəvi yolunun 8-ci kimdə baş verib. Prokurorluq və polis əməkdaşlarının hadisə yerinə keçirdikləri baxış zamanı sel sularının axıntısı üçün nəzərdə tutulmuş beton örtüklü arxda üzü üstə uzanıqlı halda kişi meyiti aşkar ediblər. Rəşad Əmirovun idarə etdiyi Niva markalı 10 Vera 009 nömrəli avtomobilə baxış keçirilərkən saxlanc yerdə kütlə və salonun bəzi yerlərində damcı halında qan ləkələrinin olması müəyyən edilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 121-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə İskəndər Mehdiyevin bədən səthində 14 ədəd bıçaq xəsarəti, qanında isə narkotik vasitə heroin və amfetamin aşkar edilib. Narkoloji mərkəzdə keçirilmiş tibbi müayinə əsasən Rəşad Əmirovun qanında hər hansı narkotik maddə aşkar edilməyib. Narkoloji mərkəzdən göndərilən məktuba əsasən İskəndər Mehdiyev 2018-ci ildə asıllıq sindromu diaqnozu ilə könüllü surətdə stasionar müalicədə olub. İskəndər Mehdiyev ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublika Məhkəməsinin 2005-ci il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 181-2-1-ci quldurluq bir qrup şəxs tərəfindən törədildikdə, Yasamal rayon məhkəməsinin 2014-cü və 2022-ci il tarixli hökmləri ilə 234-1-ci satış məqsədi olmadan narkotik vasitələri əldə etmə və ya saxlama maddələri ilə məhkum olunub. Səyyar TV məlum qətl hadisəsinin istintaq materiallarını təqdim edir. İstintaqla müəyyən edilib ki, oktyabrın 28-dən etibarən İskəndər Mehdiyev Rəşad Əmirova zəng vuraraq, güya onun cinsi azlıq nümayəndəsi olması barədə söz söhbət yayıldığını və bununla bağlı sübutların olduğunu iddia edib. Həmin məsələyə bir dəfəlik son qoyulmasından ötürü israrla onu görüşə dəvət edib. Buna görə Rəşad Əmirov onunla görüşmək qərarına gəlib. Noyabrın 9-u səhər saat 4 radələrində idarə etdiyi Niva markalı 10 Vera 009 nömrəli avtomobillə Biləcəri qəsəbəsi Sumqayıt şossesi 4 ünvanında yerləşən mağazaya gəlib ümumi təyinatlı, soyuq silah hesab edilən qatlanmayan bıçaq alıb. Sonra İskəndər Mehdiyevin yaşadığı Yasamal rayonu və Əliyev küçəsindəki 52 nömrəli evin qarşısına gəlib, telefonla əlaqə saxlayaraq onunla görüşüb. Mehdiyev ön sağ oturacağa əyləşdikdən sonra avtomobili Qaradağ rayonunun Lökbatan qəsəbəsi istiqamətində idarə edib. Kənar dairəvi yolun 14-cü kilometrliyindəki dairədən Yasamal rayonu istiqamətində geri qayıdarkən İskəndər ünvanına nalayıq ifadələr işlətib. Onun üzdən İraq olmasını bildirən şəxsləri susturmaq üçün 3000 manat pul tələb edib. Bundan hiddətlənən Rəşad Əmirov üzərindəki bıçaqla döş qəfəsinə, kürəyinə və belinə çoxsaylı zərbələr vuraraq İskəndər Mehdiyevi öldürüb. İş üzrə dindirilmiş Rəşad Əmirov bildirib ki, İskəndər Mehdiyevlə Yasamalda bir həyətdə böyüyüb, əvvəllər aralarında hər hansı ədavət olmayıb. İskəndər meyxanaçı Ələkbər Yasamallı ilə dayı oğlu, bibi oğlu olub. Son 4 il ərzində onu görməmişdim. Meyxana ustası olduğumdan mütəmadi toy məclislərinə dəvətlər alırdım. Məclislərə dəvətləri birbaşa özüm qəbul etmirdim. Danışıqları qardaşım Ağamalı Əmirov aparırdı. Oktyabrın axırlarında Ağamalı zəng vuraraq İskəndər Mehdiyevin məni axtardığını dedi. Bunu ciddiyə almadım. Bilirdim ki, o narkotik maddələrin satışı ilə məşğuldur və dəfələrlə məhkumluq həyatı yaşayıb. Bir neçə gündən sonra Ağamalı mənə yenə İskəndərin dəfələrlə zəng vurub, onu bezdirdiyini dedi. Buna görə məcbur qalıb ona zəng etdim. İskəndər bildirdi ki, mənimlə ciddi söhbəti var, ona görə də üzbəüz görüşməliyik. O, razılaşıb. İskəndərin yaşadığı ünvana istifadəsində olan Niva markalı avtomobillə gedib. Maşınıma əyləşən tanışımdan məni axtarmasının səbəbini soruşdum. İskəndər cəza